Mənə çox adamlar deyib ki, qorxu samural var, mən başım üstündə duran, bir də qurban olduğum prezidentim. Başqa mənim, heç mən qorxum yoxdur. İlham sənə təzə vəzifə verəcək, axtaba tutaq. Haq ver, haq ver, kvartalini haq ver, KKB-yə haq ver. Adı, bu MT-in gələndən sonra oldu, abaxeys də, yenə deyirəm, yenə təkərim, polisə qurban olun. Cənab prezident, haq sizin nədir? Bil ki, mitingin ortasına girib bu şəkili cənab prezidentimizin şəklini qaldıracaq ki, haq sizin nədir? İlham sənə təzə vəzifə verəcək, axtaba tutaq. Sonra biz cinayətkar olmayaq, neyniyək? Bu pulları ki alırlar, qiyməti avtomatik bahalaşdırırlar da. Avtomatik bunlar, inflasiyanı bunlar yaradırlar da. Xaosu bunlar yaradırlar. Mən bunu gətirib sənə 1 manata sata bilərəm. Sən çağırıb mənim tüklərimi yolursan, toyoq kimi. Mən 1 manatlıq malı verirəm sənə 2 manata. Sən yazıq fəhləni, neyin yesən? Mən... Bunlar nə məhsəbə qulluq edir, bilinmir. Brilyanta haq, taxtıya haq. Qızıla haq. Onun bir belə pul qazananlar, məni çağırırlar ora, faktsız 250 min mənə pul oxuyurlar. Nə qədər bizim bu dövlətdə prezidentimiz İlham Əliyev varsa, bizi kimi onu sevənlər, Mehriban xanımı sevənlər vətəndaşları çoxdur. Sağ olun. Nazir, MT-nin naziri bir dənə qaş, adi qaş, bir karatlıq qaş, qiyməti 5000 olan qaş öz başına Bakıya keçə bilməz. Kömrüyü veririk də MT-nə də haqq verməliyik. Mənim başıma gələnləri Allah heç kimi göstərməsin. Məni Azər Mehdiyev kimi, İlqar Mehdiyev kimi, o boyda antiterrorun rəisi qızla şantaj edib məndən pul alır. Mənim ailəm var, onun ailəsi yoxdur. Tanrı da qorxu söhbəti. Bir adama vermə alıram bu respublikada. Çox dillər çıx gün Avropada sığınacaq. Yox, deyil sığınacaqım. Qurban olaram ona. Vəssalam sözüm bu. İlham sənə təzə vəzifə verəcək, axtaba tutaq. Sal, öz əqidəmiz. Məni heç kim məcbur eləməyib bunu yazmağa. Öz əqidəmin sayəsində mən bunu yazmışam və necə istəyirəm? İlham Əliyev mənim kumirimdir, mən onu çox istəyirəm. İlham Əliyev mənim canım qurban. Bu kaş bütün Azərbaycan xalqının maşınlarında yox, Azərbaycan xalqının İlhamla doğru irəli, qəlbində, ürəyində yazılaydı. Alo, bravo! Sovetlər dövrətindən yeganə dövlətdir ki, qalan Azərbaycan hamısından yaxşı yaşayır. Bu da ulu öndərin qoyduğu siyasəti aparıcısı İlham Əliyev sayəsində də ona canımız qurban. Vəssalam. Alo, bravo! Yaşasın İlham Əliyev! Yaşasın İlham Əliyev! Alo, bravo! Qarabağda Paşinyan at oynadır, eh? Anı, anı İlhamla Qarabağ! İlhamla irəli! İlhamla irəli! İlhamla irəli! Yaşasın İlham Əliyev! İlhamla irəli! İlhamla irəli! İlham sənə təzə vəzifə verəcək, axtaba tutaq! Yaşasın İlham Əliyev! İlham sənə təzə vəzifə verəcək, axtaba tutaq! Sonda mənim sözüm, bu mənim YouTube-larımın altından bu kommentari yazıb məni söyənlər var. Başqa ad-familiya ilə çıxışlar eləyirsiniz, məni söyləyirsiniz, əcəb eləyirsiniz, mən sizi təqdir eləmirəm.